biri olsaydı gidip pul kabımı götürüp gelirdim. Biri burada de. Ne pul kabı ne kart, hiçbiri burada değil. Telefon burada de. Bir onu yattan çıkarmamışım. Bunu da yattan çıkarma. Bir bankta NFC funksiyonuyla ödeniş edebilirsin. Bayaktan gel çık da biri. Biri hemşe seninledi. Gel bir selfie ile. Kefefal haber alanda daha çətinliyiniz, probleminiz, can ağrıyır. Bu kimi məsələri yox. Sadəcə olaraq biraz insan belə deyək də, canı da ağrısa, problemi də olsa, kimsə, kimisə kefin əhvalını haber alanda deyir ki, hər şey gözəldir. Kefiniz necədir? Daha bu sözdən sonra deməyəsiniz ki, belə elə. Kef əladır. Sizin kefiniz necədir, dəyəri dostlarımız? Bugün 5-ci günü, həftənin 5-ci günü, sabah, biri gündən artıq SMS-lə. Deyilənlərə əməl etmək lazımdır. Qardaş bayaq deyək ki, Zahur əmi toy nə vaxtı? Zahur əmin haradan bilsin? İnşallah ya, hələ bu bəladan canımızı qutaraq, toyu sonra olacaq. Ham evdədir, ham bizə baxır. Bugün böyük bir heyət ansambl buradadır. Və gələn müğənnilər də təbii ki, canlı-canlı oxumalıdır. Elə belə dəvət etməmişik o ansambla. Bugün Akşinə zəng salmışam saz ifasına. Deyirəm, qızdırıram, deyirəm birindən. Bu virus, korona düşər sənə, bilmərik, ölüb gedərsən, heç yasa da gələ bilməyəcək. Çünki yas da vermək olmaz, icazə yoxdur təbii ki. Sən toyun olub, yoxsa elə yox? Qaldı. Çoxların doğrudan da dostlar toyu təxirə düşdü. Bizim də bir tədbirlərimiz vardı, bir-iki dənə saldıq, dedik, iyula. İyuldan da gedir avqusta, inşallah görək tezliklə elimizdə, uamızda toy olsun, büsat olsun. Amma ən əsası təbii ki, bu bəladan necə qutaracağıq, bu da Allahın işidir. İnşallah itkisiz, bəlasız, problemsiz uzaq olsun bu bəla bizdən. Kimlər? Aha, bunların bir ikisi oxuya bilər canlı, biri bilmirəm. Ha? Bəlkə də oxuyur. Ürəklənə onları görə. Anonsa keçid edək, görək kimlər var, görməyənlər üçün bəyan olsun. Həftənin son günlərində konsert proqramı gözəldir. Nə bilet alırsınız, nə də ki növbə gözləyirsiniz. Bu saata sadəcə Xəzərə baxırsınız. Səməd Səmədov. Ad günümdür əziz dost, sənin üçün deyiləm dost. Nüşabə Ələsgərli. Və Gülay Zeynallı ilə sevmək nə gözəl hissdir belə ruhumu titrətdi
evden de konsert keyfi yaşamaq olar. 5-5 Xəzərdə. Biz zövq oxşayan bir efir təqdim edəcəyik və buna söz veririk. Bugün çox maraqlı bir efir olacaq. Ha dostlar, siz də çalışın ki, rəng qatın proqramımıza musiqinizlə. Amma gələn də gəlsin, oxusun da canlı görə, necə oxuyacaq. Səməd Səmədov gəlir, xalq artistimiz. Dəvət edirik onu. Salam, çox sevimli, çox istəyli, çox dəyərli Xəzər tamaşaçıları. Axşamınız xeyir olsun. Bu pandemiya dövründə sizə mən arz edir. Can sağlığı. Allah sizi qorusun. Allah millətimizi qorusun. Amin. Allah vətənimizi qorusun. Amin. Bu faciədən, bu bəladan, ay musiqiçilər, bu faciədən tezliklə canımız qurtarsın. Və toylar başlasın, toy olsun, bayram olsun. 20 yaşında heç cavan oğlan belə geyinməz. Ayaqdakı corab da geyinməyib, o cavan oğlanlar kimi. Geyim də super, valla. Heç demək olmaz sanki, bu kişinin 89 yaşı var. 88. 88 yaşı. Yaxşı qalmışsınız, yox. Sağ ol, sağ ol. Bağdan gəlirsiniz? Hə, bağdan gəlirim, ben səhv etmem. Siz ki, nə bax bu cürə, gümrah bu cürə... Cavan saxladı. 7 nəvə, arvad. Birincisi. Deməli, bir 40 tənə incuşkan var. Hinduşkan neyiniz? İncuşkan. İncuşkan. 20-25 tənə toyuğum. Qazınız yoxdur. Cücəm var. Qaz. 3 tənə yaxşı itlərim var, labrador itlərim var. Aha. Var ikimizin canı üçün. Elə bugün. İndi hinduşka havası deyil, aha. Bir saatindən qabaq, bunları apardım. İtlərin üçündə. Çimizdirdiniz? Dənizdə yaxşıca çimizdirdim. Özüm də çimdim, bax gəlmişim. Səhər 6-da, 7-də dənizdəyim. Siz qocalmayacaqsınız. Gəlin, əyləşim. Digər qonağımız da... Yeni manlarla gəlmişim. Bilirəm, bilirəm. Qırmızı pencək geyinilibsə nəsə var burada. Digər qonağımızı dəvət edək. Gələndə özünə deyəcəm. Hə, pıçıldırsan. Yazıq qız... Yazıq düşməni olsun. Nəsə, bir az sonra o haqda danışacaqam. Gülay Zeynallı gəlir, dostlar! Gözlerine bak boşuma.
sevə yıxıla ardım kaş yanına gələ Mən çoxdandır, mən ailəmlə birlikdə çoxdandır izləyirəm Gülayın yaradıcılığını. Neçə vaxtı dəbdə gündəmdədir və öz üzərində işləyir. Bu yeni manıdır. Yenidir. Təbrik edirəm. Tərlan Məmməd Hüseynov, Orxan Mürvətli. Yaman həvəs doxmuşam. Yox, mahnı ümumiyyətcə yaxşı alındı. Sən vəziyyətdən niyə çıxa bilmirsən? Elə deyimə, denən müğənni... Salam, əleyküm. Əleyküm, əsalam. Kefin əhvalı necədir? Sənə Axşəmdən bir gözəl çiçək. Həbi salam verəm də gələn qonağa. Çiçək. Çox sağ olun, Zahar, minnətdarım. Səməd mənim çox xoş oldu sizi görmək, minnətdarım. Bu mahnımız da yeni mahnıdır. Təzə mahnıdır. Hə, təzədir. İki həftədə çıxdı. Denən həvəs onda olmalı, müğənin həvəsini oxuması o mahnı xit olub sevilməz. Təbii ki, onu elə oxumalısan. Yox, bilirsiniz niyə həvəs var, yeni mahnılar. İnsanlar da bu qarantin dövründə hər kəs oturub evdə. Biz sənətçilərin yeni borcudur ki, yeni mahnılar yazdıraq. Biz də təbii ki, elə vəziyyətdə efirə çıxdıq. Onlara xoş dəqiqələr bəxş edək. Fasilə vermədik. Kamilin bu videosu yayılır. Bu nə məsələdir? Nə olub? Dedilər, bugün konsert olacaq burada. Doğrudan bu, kimlə dalaşım? Nə məsələdir? Mən də doğrudan belə məlumatsız qaldım. Olan şeydir, Zahar. Nəyin üstündə olub sən, mənim canım? Vallah, bilmirəm. Nətər evdə... Yəni, sözü biraz insanla... Çəp gəlib sözü. Yolda gedəndə yoxsa? Amma hə, yolda gedəndə idi, amma hər şey qaydasında da çox şükür. Mən çünki onu əsəbi vəziyyətdə görməmişdim, çox əsəbiləşmişdi. Siz evinizdə üzərik yandırın. Bizim evdə hər gün tonqal qalan. Üzərik çatdırmırıq, biz qurbu onun. Valla, çox gözə nəzərə gəlirsiniz siz. Valla, çatdırmırıq üzərik. Kamil oradan ora düşdü, buradan bura düşdü. Əsas odur ki, nəticə baxımından salamatçılıqda hər şey yaxşıdır. Bu sakit də dayana bilmir, bu Kamil, ha? Mənə bugün konsert adından dəvət eliflər bura. Niyə danışmırsan belə? Kamil, salamlar çatdırıram sənə buradan ifir başlayıcaq. Yaxşıdır, salamatçılıqdır. Bugün Kamil də studiyamıza gələcək. Qarşı tərəfindən, yəni... Bugün Əli Mirəliyev də bura gələcək. Çox gözəl, çox gözəl, çox gözəl. Bu xoş xəbərdir. Hə? Əlbəttə. Sən qonaqpərvər insansan, kimi dəvət eləsən, amı gələ. Nəinki bütün Azərbaycana. Bura Nişabər əsgərli də qonaq gələcək. Gəl, yaxşı, gəl. Səndən belə-belə eləyirəm. Vaxt, nə olub belə-belə eləyirsiniz? Gəl, görək, xoş gəlmişsən. Bugün qırmızı-qırmızı.
beşte beşte. Ayzavrun belişində açıqlama. Baxın bu gözəl xanıma. Gülay, baxın bu gözəl xanıma. Bu gözəl xanım ilk növbədə business woman'dır. Biznesmendir. Bəli. Biznes qadın. Bu çox populyar, çox dəbdə gündəmdə olan xanımdır. Biznes lady, deyə qutarsın geçsin. Bu xanımın toyunu mən oxumuşam. Bu xanımın toyunu mən oxumuşam. Neçənci illər idi? 95. Oktyabr ayının 9-u həftənin 1-ci günü. Həfsi görür, yaddaşa baxmaq. Toyumdur da, yadımdur. Xoş gördük, əziz dostlar. Xəzər televiziyasının izləyiciləri, 5-də 5-də sevənlər, Zaur, ansambl, dəyərli xalq artimi Səməd Səmədov və dünya gözəli Gülay xanım. Həmimizi görməyə çox şadam. Və pərdə arxasındakı qardaşlar. Öpüldünüz. Bu qədər. Bunlara bugün nə olub o? Bravo, bravo. Karantinin qazındandı. Qazanı var. Valla, hə? Gəl otur. Yaman belə sürətlə gəlmişsiniz. Sürətlə, qazandı. Yeni ifandı. Bu mahnını mən, deməli, bu mahnı mənim ad günümə hədiyə olunmuş bir mahnıdır. Mənim 30 illik yubileyimdə rəhmətli Nütrət Kəsəməlli, musiqisi Cabbar Musayev bu mahnını mənə hədiyə ediblər, yazıblar. Mən bu mahnı o vaxt ifa eləmişəm, yeni il axşamında oxumuşam, mən dekabr ayında doğulmuşam. Mahnını hazırladım və bu gecə məhəbbət dolu bir gecə yeni il şənliyi üçün onu oxudum o vaxtı. Amma indi təzədəndən aranjıma elətdirmişəm. Qəşək alıb. Əlimir Əliyev gələcək, Kamil gələcək, sənə kim gətirdirək? Kimi sizə gətirir, abuzun boşluq. Nədir? Kimi sizə gətirir? Rıza gəlsin. Rıza gəlmir də. Niyə? Nə biləm, gəlmir. Toy olmadı. Yox. Cabbar Musayevdən Müsrət Kəsəməli bir mahnı da vardı. Ömrümüz körpü oldu yenə, bu ildən gələn ilə. Gələn il. Niyə toyumuz qaldı yenə, bu ildən gələn ilə. İmicimi yaxşı dəyişdirmişəm. Siz bəyəndiniz. Əla. Nüşabə xanım, Səbət mənim imicinə bax. O həmişə krasavçik, həmişə formada. Cavan oğlan. Cavan oğlan. Keçədə baxmışam verişə, velosipedlə gəlmişdi. Onu saxlayan idmandır. İdmandır. Onun pozitivliyidir. Xanımıdır, xanımı, əsas xanımdır. O da öpürəm. Kişini qocaldan da xanımıdır, öldürən də, başını yerə soxan da. Vay, vay, vay. Valla hə. Həmişə olur da, yəni istər xanım yuxarı qaldırar, istər... İstər yerə çalar. Ona görə də xanım əsas qüvvədir, xanım əsasdır. Kişi başlasa xanım oyundur. Deyərdi ki, yox, o efirlik deyil. Gülay, səni mən çox istəyirəm. Qarşıqdır, valla qarşıqdır. Belə məndən heç nə gözləməm. Sənə həmişə mən sürprizlər eləyirəm. Yox, heç gözləmirəm də. Yəni, yağ içində olan sürprizlər olur. Gözəl bir sürpriz, o biraz sonra ondan. Gəlin, belə o həvəslən gəlmirsən ki, canlı-canlı oxuyasan. Canlı, bəlkə reklamlansa da canlı oxuyarım. İndi oxuya. Hə, bir canlı ifa təqdim et. Hə, olsun. Buyur. İnşallah ki, canlı oxuyacaq. Sözüm onda yox. Amma bax, müğənilər illərlə, bax, bu mahnım var, hə. Deyirsən ki, təzə yazdırmışsan. Niyə? Səbəb odur ki, efirlərdə az oxunum. Ay, qardaş, canlı mahnılar onsuz da oxuya bilir də. Qoy yazdırdığı mahnılarımızı oxuyaq da. Toy olmayacaq, hələlik yoxdur. Oxuyun, birə səsiniz açsın, heç olmasa. Olmayacaq, xalq necə, biz deyilə. Yəni, hələlik yoxdur, toy. Səsinizi açın. Səsimizi açın. O nədir, demişsiniz, o gün uşaqlardan eşitdim ki, deyir, daha canlı oxumayacaq mən, canlı oxuyan deyiləm ki. Kim deyil? Siz demişsiniz güya. Elə söz demişsiniz? Yox, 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 belə şey olmayıb. Fonograma, deyir, məni canlı oxuturmayın. Yox, yox. Bugün oxuyacaq, Səməd Səmədov 5-də 5-də canlı. Baxarıq, İlk növbədə yeni mahnını təqdim edeyim. Elədiniz, qutardı. Gülaydan çox. Buyur, mikrofonu açsın. Bir qəşəm muğamı ilə. Yar gərək yarın qeydinə, qala yalı bara, yara bara. Əlləri yarın boynuna, sala yalı bara, yara bara. Yar gərək yarın qeydinə, qala yalı bara, yara bara. Əlləri yarın boynuna, sala yalı yara bara. Gərək yalı bara, yara bara. Qaldım yalı bara, yara bara. Gərək yalı bara, yara bara. Qaldım yalı bara, yara bara.
Aşkları
Səməd mənim, siz də qoşulsaydınız, yaxşı olardı. Bir az sonra onu da edərik, o anı da. Bəli. Biz axı bu karantin dövründə biz məsafəli oturmalıyıq, düzdür? Və məsafəli oynamalıyıq. Xeyr ola, sən əvvəl mən səni dəvət eləyəndə oynayırdın. İndi niyə oynamalı? Uyumə düşmədi. Bu? Məndə heyva gülüdür. Elə seyqəş də hamısı. Gərək oynayardın. Ax çiçəyimdən çiçək sizə verək, biraz bəlkə də mənə qarşı hirsivi soyuyar. Ax çiçəyim, sağ ol. Ax çiçəyim. Amma karantində mən oxumurdum. Biraz səsin asılsın da. Hə. Gəlin belə bir... Mən sizə bir dənə söz deyim. Bir pedagog olaq deyək. Kimin ki səsi pastavlinidir, yəni artıq qoyulmuşdur, profesionaldır. Yəni, nə vaxt olsa, gecənin bir anında Gülay xanım üçün və başqa profesional, peşəkar, oxuyanlar üçün fərq yoxdur. Uzaq başlı tanınlığı dəyişdirə bilərlər, amma oxumaq oxu yerində qalır. Düşə baxam, gəlin, bura sizdən başlayacağım birinci. Neyini sən? Gəlin, görün, bura gəlmir, görün, nə olacaq. Heyət buradadır, 1, 2, 4, 6 nəfərdir. Bunu bir dəfə etmişdim. Gəlin bura, gəlin bura, bu tərəfə baxın. Neyini cəsəni? Bura baxın. Bir ifa eləyəcəksiniz, ifada hamınız, çalğın hamısı olacaq. Amma ikinci ifada, həmin ifada bir iki alət ifa eləməyəcək. Görək, bu dirijoru... Biz bunu uşaq vaxtı musiqi məktəbə biləcəksiniz. Bunu hamına yoxlayacağım, Səbət müəllim də biləcək. Qurban baxım, kimlər var? Hamı var. Onlar heç, bunlar da hə, bildim. Bildin, bax onu orada tərəfə. Onlar heç. Bir ifa eləyin, bir musiqi nömrəsi olsun, amma ham olsun da musiqidə. Növbəti həmin musiqini yenə təkrar eləyəcəksiniz. Mən deyəcəm, kim yox idi də? Kim yox idi, hansı alət yox idi? Baxın ora, o tərəfə getdik. Eşitdiniz bunları. Eşitdiniz, eşitdiniz. İndi kesin ora baxın, mən deyəcəm hansı alət ifa eləyir. Getməyin, hara gedirsiniz? Hara gedirsiniz, gedir, kesin ora. O tərəfə baxın, deyirəm. Mən nə deyən eləm, mən həm... İndi ham ifa eləyirdi. Hə, burada ham ifa eləyir. İndi. İndi. Mən sazın səsini heç eşitmədim. Səsi gəlmirdi, bir qarmon səsini eşitirdim. Siz mənə anlasa bilməzsiniz. Baxın ora. Ayş eləm, ham ifa eləyir. Təzədən, təzədən bir də. Təzədən. İndi keçin öbürsünə. Heç kəs danışmır. Başlayaq, dostlar, indi sakit olun. Hə, yaxşı. Başlayaq. Bir, iki... Yox. Başladı həmin ki, mahnı ifa. Telefondur, o telefon. Saz çalmırdı da. Sonra? Sonradakı ola bilsin bu sintezator ifa eləmirdi. O birisi akuturan ifa edirdi. Kəlləsiz, gedin. Sən qardaş, elə durursan ki, elə o da %100 biləcəksən ifa eləmirdin. Yalanlar qutaran kimi əlinizi belə hərəkət edin. Səmət mənim, siz gəlin. Yox, yox, siz Səmət mənim. Bravo sənə. Sən mənim canım. Bir də anekdot ki, o dedin. Danışarsın sonra. Bir kapı kremi pakazmış. Qulaq asın. Uşaqlar. Saz çarmağıma baxmayaraq, bütün alətlərin səsini ala bilirəm. Alma, lazım deyil. Sən mən deyənə qulaq az. Baxın, Səmət mənim o tərəfə. İndi uşaqla başqa bir ifa eləyək. Dolu olsun. Aha. Hazırsız? Hansı alət? Yox, hamısı var idi. İndi hamısı var idi. İndi hansı yoxdur, onu biləcəyik. İndi dostlar, sakit olun, bir dəqiqə baxın mənə. Hə, amma alladacaq. Da elə qoyma da. Kənara fırlanda biləcəksən, öyəsini eləməmişsən. Başlayaq, bir, iki, əmin ifa. Uşaqlar, kimə demişəm, yox da. Ay Allah, getdik. İki nəfər dedim, kimi idi iki nəfər? Vəssalam, aha. Getdik. Dedim, elə ifa olmasın da həmin adamlar. Ay Allah, bu, siz... Hələ yox, hələ yox. Səmət mənim, baxın. Sakit olun. İfa olmasın. Başlayaq. Buyurun. Hə, getdik. Sakit olun.
dəqiqə, bir dəqiqə sakit olun, fırlan Səbət müəllim. Hansı alətlər ifa olunmadı? Qarmon. Yox idi? Yox idi. Yox. Sonra? Bir dəqiqə. Bir sazla sintezator var idi. Udarnikdən qarmon yox idi. Ya biraz nağara. Siz nağara ifa eləndiniz mi qabalar? Yox, yox, yox. Amma o başqasıymış, ona görə bilmədiniz. Ritimdə bildi ki, gəlin Gülay xanım. O udarnik deyəndə nağara nəzərdə tutdu. Gəlin, indi sizi yoxlayacağıq. Yox idi, tapdı. Gülayın suluğu yoxlanılanda sən bələddə. Suluq yoxlanmır. Haradan bələddə? Mən radioda olanda sən bəlkə də bax o tərəfə. Bir dənə ifa, uşaqlar bir dənə dinləyin məni. Getdik bir dənə dolu. Bildiniz. İndi təzənlə yoxlayacaq. Hansı alət olmasın? Yox. Getdik. Hansı alət yox idi? Klaviş. Yəni? Sintezator. Akord yox idi. Ritimlər yerində, solo ifalar var. İki dənə burada var idi. Yox, biri bas verirdi, amma akord yox idi. Heç kisi yox idi. Axırı yox idi da. Yox, təxmini bildi. Alqışlayaq Gülayı da. Valla elələri var ki... Mən dedim qarmon yoxdur. Bildi, bildi, düzü. Mən dedim qarmondan nağara yoxdur. Siz birini nağaranı deyə bilmədiniz. O nədir, Teymur müəllimə uduzmusan, cəmatın pulunu verməmsən. Teymur müəllim, cəmat çaşar, elə Teymur əmin deyirsən. Teymur müəllimi deyirəm, Teymur əmrahı. Rəhmətli Teymur müəllimə, Teymur əmiyə mənim borcum zadım yox idi. Borcun olsa nə eləyəcəyini? Teymur əmrahı borcum var. Borcun olsa nə eləyərdin ki, uşaqlarına verərdin? Bəli, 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 bəli. Teymur əmrahı nə qədər pul borcusun? Teymur əmrahla biz bir balaca mərk çəkişmişik. Neçə manat borcun var? O neçəsi neynirsən sən? Verəcəksən, düzü Filan kəsin əməkdar artıq. Bəli, bəli. Rəhmətli bir gözəl sənətkarımız var idi. Mən dedim ki, o xalq artisti olmuşdu. O isə dedi ki, yox, elə əməkdar rəhmətə gedib. Rəhmətli gözəl sənətkar, gözəl. Nərminə Məhmədova yoxsa? Yox, yox, yox. Yaşar Səfərov. Əməkdar artisti, siz demiş ki, xalq artisti amma... Mən bilirsən nə üçün? O illərdə o həm də prezident təqavüt aldı. O mükafatı mən xalq artisti kimi başa düşmüşdüm. Aydındır. 1000 manat pul verməlisən Teymur Əmraha, görək verəcək. Səni gözümü çıxardacaq, gələn evlə zəkilib deyəsən. 1000 manat o deməyib, mən eşitmişəm. Qısa ara, reklamlar, sonra qaydarıq studiyamıza. Bir yerə qırıldım, bir daha qurulma, bozulub döküldü içimə, içimə, nələr yaşardım. Canımı yaktı çok, yine de üzülme. Olur da derdime düşersen, dönemedin diye merak edersen, suçlayıp kendini avutma, başa dönüp kendini savunma. Bir kere bu moda girdin mi, çıkamıyorsun bir tane. Burada fazla durdun mu, utanıyorsun aşktan. Bir kere bu moda girdin mi, çıkamıyorsun bir tane. Burada fazla durdun mu, çekiniyorsun aşktan. Suçlayıp kendini avutma, başa dönüp kendini savunma. Bir kere bu moda girdin mi, çıkamıyorsun bir tane. Burada fazla durdun mu, utanıyorsun aşktan. Bir kere bu moda girdin mi, çıkamıyorsun bir tane. Burada fazla durdun mu, çekiniyorsun aşktan. Sığınıyorsun ya da çekiniyorsun aşktan. Başa dönemiyorsun bir daha.
bu moda girdin mi? Çıkamıyorsun bir tane. Burada fazla durdun mu? Utanıyorsun aşktan. Bir kere bu moda girdin mi? Çıkamıyorsun bir tane. Burada fazla durdun mu? Çekiniyorsun aşktan. Bu Türk manısıdır Semet Melek. Mustafa Sandal'ın repertuarından manıdır. Ben korkuram bir aydan sonra gelene Tarkan'dan okuyasınız. Niye de yok. Tarkan dünya miqyasında meşhur mühendidir. Semet Melek'im 30 yıl bundan kaba. Onun arabası var. Onun arabası onunla gelirdi toyu başlayırdı. Doğru da. Arın balın teteği. Sonra keçirdi Yizakonçin'in romana. Bəh, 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 bəh. Səbət məlim, yap olmuyor. O vaxtlar fonogram mı yok idi ya? Ay sağ ol. O vaxtlar 10 saat, Cavit 15 saat canlı oxumaq idi. 10 saat, 15 saat canlı oxumaq idi. Dostlar, kimin üçün daha çox darıxmısınız? Necə, başa çıkan? Darıxdığınız insan var mı elə? Darıxdırmışam mənim 6 nəvəm gelib 7-ci nəvəmi təbrik eləməyə Moskvaya. Qalıblar orada. Qalıblar orada. Qalıblar orada darıxıram onlar üçün. Onlar mənim üçün. Hər gün WhatsApp-la danışırıq. Ay Səməd müəllim, sizdə bir oğlan, bir qız deyil. Bəli. Maşallah 7 nəvə artıq qəhrəman atadılar, qəhrəman anadılar. Allah eləsin. Hə. Baxam, siz kim üçün darıxırsınız? Mən hamı üçün darıxıram. Ən çox, yəni kim üçün darıxırsınız? Sən o sarı simit şey eləyirsən, əlbət oğlum üçün darıxıram. Harada doğulunuz? Oğlum Tallindədir. Elə indi danışdıq onu ilə, Estoniya. Estoniya, hə, Tallindədir. Nə işlə məşğul, nə edir orada? Oğlum magistraturada oxuyur, kompüter təhlükəsizliyi üzrə. Bugün Şahba xanımın oğlunu canlı bağlantı yaradıb danışacaq. Burada danışmışıq. İndi danışdıq. Yox, bir tamaşaçılar da görsün, bir görsün. Ay, o bağlanmayacaq. Niyə bağlanmayır ki? Ben bilirəm o xasiyyəti. Qız uşağı deyil, qızları... Qızım ondan betər, oğlum ondan betər. Onlar tam uzaqdırlar. Niyə uzaq tutursan efirdən uşaqları? Vallahi mən tutmamışam. Əvvəldən özüm tutmuşam, mama da mən də. Sonra özlər, ümumiyyətlə xarakterləri... Allah rəhmət etsin, ananız da çox belə gözə nəzərə... İnanan adamdır. Gözlə nəzərə görə yox. Müşabə xanımın evini hansı kanalda görmüş, hansı efirlərdə? O xoşlanmadı. O qoymazdı o vaxtlarda. Bizi nə üçün? Düzdür, məsəl ki, bizim gözəl verişlərimiz var. Çəkiliş məhz evlərdən olur. Evə gəlməlidir, ev çəkilişlərdir, mətbəx çəkilişlərdir. Yəni, sənət adamlarının mətbəxi ilə bağlı çəkilişlər. Maraqlıdır, tamaşa üçün. Belə formatda olan çəkilişləri mən qatılmaq istəməmişəm. Nə ev şərait elədi, şərait deyil? Yox, ona görə yox. Ümumiyyətlə, deyir, Moydon Maya Krepus'da mənim evim, mənim qalamdır. İstəmişəm, mənim qalam ictimaiyyət üçün olmasın. Uşaqlar da qalanın içində olanlardır. Gülay xanım, siz kim üçün ən çox darıxırsınız? Mən heç kim üçün, niyə görə? Çünki istədiklərim hamısı yanımdadır. Ailəmdir, bacılarımdır, yəni danışırıq. Sadəcə olaraq bir tək darıxdığım bir şey var ki, o da normal həyatımız. Həyat inşallah qayda, toylar, iş, güc, qaça qaç, oradan ora qaçırsan, buradan ora qaçırsan. Yəni, bu həyat üçün darıxmışam, başqa heç bir şey. Canlı həyat üçün. Düzünü deyil də, nə üçün darıxmışıq? Nişabə denən də, o canımız qusarsın bu pandemiyadan, koronavirustan, toylar başlasın da, toylar üçün darıxmışam. Səmək müəllim, bilirsiniz toy məsələsinə, indi burada musiqiçilər hamısı toy məclislərə gedən insanlardırlar. Mən indi universitetdə çalışdığım üçün bizim tələbələrimizi biraz ürəyim yandı nə üçün? Çünki bu ilki məzunlarımızı, bu ilki tələbələrimiz, mənim birinci kurs tələbəm var idi. Yəni biz doya-doya dərslərimizi mart ayından sonra keçə bilmədik, sonra imtihanlar ola bilmədik. Öz kollektivimiz üçün darıxmışam. Valla universitetin yanından keçəndə o tərəfə maşınla da adamı ürəyim sızlayır ki, sən demə işin qədri necə biz bilməmişik ki, məsəl üçün işə gedirik. Ay, kim dursun təzənə yuxuda? Kəşf o günlər olsun, tezdən duraq. Bir də ki, toy məclislərini, mən nəyə demək istəmirəm, Səmət müəllim, açığı, bizim sosial şəbəkələrdə olan bəzi insanların o niyyətləri ki var, pis niyyətləri ki, əcəb olub müğənilər üçün, toylar yoxdur. Elə bil ki, müğənilər haqq düşməlidirlər. Toyda bir dənə müğənilək var, toyda başqa heç kəs olmur, ha. Bir bəy olur, bir gəlin olur, bir müğənilə. Ona görə müğənilədən savay bir nömrəli düşmənləri bu insanların müğənilərdir. Ay, qardaş, qoy toy olsun, çağırmayın müğənləri, şey qoyun, magnetofon qoyun, disk qoyun. Amma olsun da xalqın balalarının toyu. O nə niyyətdir?
O ne arzudur ki siz arzuluyorsunuz? Sizin kohumunuzda, əqrabada evlənəsi oğlan, evlənəsi kız yoxdur bəyər. Niyə elə şeylər arzuluyorsunuz ki? Niyə xalqımıza toy arzuluyorsunuz ki? Mən o insanlar niyyətlərdir. Mən əminəm ki, tezliklə canımız bu faciədən qurtaracaq. Və yenə də Azərbaycanda, bütün şadlıq saraylarında el şənlikləri olacaq. Mən əminəm. Bizdə bir dənə həmişə tamadaların masa bəylərin sözləri var idi. Bilmirəm hansı şair yazım, yəni bağışlasınlar. Ən gözəl arzudur, ən gözəl dilək, oğul qız böyüdü, toyunu görmək. Azərbaycan xalqının, mənə elə gəlir ki, 99, tam onda 99, hamısı da ən böyük arzusu övladını böyüdüb, onun toyunu görmək, istər oğlan, istər qız. Niyə bunu bu qədər müğənləyə görəndə şey görürlər? Müğənlər özlər bu cürə şərait yaradır. Bir az qıcıqlandırır. Nə deyib müğənləyə? Bəzi elə müğənlər var ki, özlərini o cürə aparırlar. Bəziləri, o sözlər hamısına şamil də olunur. Hər müğənləyə aid etmək olmaz, bəzi müğənlər ona görə də elə qurun oduna deyir, yaş da yanır. O məsələ var. Hə, yox, biz siz də tərdir. Nəsə, o ifadələr işlətmək istəmirəm. Bizə yaraşmaz. Nə qədər keyfimiz də olmasa, biz də bu xalqın üzvüyük. Bizim də əhval ruhiyyəmiz pisdir ki, yəni biz də bu karantin dövründəyik. O maskalardan istifadə edirik, ara məsafəsini güdürük. Evdən bayra çıxmırıq lazım olmayan şəraitdə. Ona görə keyfimiz yoxdur. Bayaq mən gələndə sən deyirsən ki, necə qəşək əhval ruhiyyəm var. Özümü köklüyürəm, elə ki, hə yaxşı, ağlaşım, əlim qolum sallansın, belə pesimist olum, qapanım özümə, olmaz. Dostlar, belə arada, bu vaxtlarda, ümumiyyətlə, kimdənsə sizə zəng çalıb borç pul istəyirdi, yaxud da siz kimdənsə borç pul, elə səmətləm, kimsə zəng çalmışdım sizə bu aralarda, düzünü deyin amma. Bəli, bəli. Kim idi, qohum idi yoxsa? Yox, yox, qohumlar idi, tanışlar idi. Yaxınlar idi. Müğənlərdən olan oldu? Yox, müğənlərdən. Nə qədər, məbləq nə qədər istədi borç? Məbləq, baxır kim nə qədər. Verdiniz bu orca pul? Həlbəttə, həlbəttə. Kömək eləmək lazımdır. Baxmayaraq ki, iş yoxdur, çoxdandır. Nişə baxam, siz? İstəyən oldu müğənlər, dostlar. Düzünü deyin. Burada nə bir şey var? Olub da, nasıl? Verdiniz bu orca pul, yoxsa dediniz, haradan alıram mən də? Yox, vermişəm. Nə qədər? Adını demək müğənninin? Müğənninin də adını demirəm, miqdarını demirəm. Borc vermişəm, imkanı da yoxdur, qaytara bilmir, mən də heç də demirəm. Neynəsin? Haradan qaytarsın? Gülay xam, siz? Mən nə borc almağı sevirəm, həyatı boyu ilişkindən borc almıram. Nə də borc verməyi sevirəm. Bir adam deyəndə ki, düzün deyəm, deyən olmayıb, yalan nə deyəm. Deyəsə də verməzdir də? Yox, deyən də olanda, məsələn, 5 maat istəyənə derəm ki, 1 maat ala istəmirəm. 1 maat nə? Pay verir də, verir borcu. Yox, deyir ki, 5 maat məsələn ehtiyacım var. Deyirəm, 5 maat yoxum da, 1 maat ala heç istəmirəm. 1 maatı götürür, bu yaxşı metoddur. Çünki mən sınamışam, düşmür mənə. Yaxşı, görək. Oxumaq düşürsən, amma. Nə borcu alıram, nə borcu verirəm, ancaq oxuyuram özüm üçün. Dur, yaxşı, onda bir gözəl ifa təqdim et yenə də. Gülaydan növbəti ifa. Bu da yeni ifalarınızdandır, təzə. Yox, aşqın kanunu. Thank you.
Mən sevdiyim belə türk musiqiləri olanda mən onu yenidən aranjman elətdirirəm. Burada intizar çalıb. Gitarda. Müşahiyyətidir. Hə, o da sağ olsun. Çox gözəl. Yəni belə də. Mən xoşnufis hansı illərdə işdi? Hansı? Özümün İspa. Hansı? Özümün İspanyola oxuyan vaxtım düşdü. İspanyola. İspanyola, onun üçün rəqs edəyim. Sonra sözlər necə idi? Ağzına sağlıq. Sözləri necə idi sonra İspanyola, sonra? Bütün şarkılarım hep sana, İspanyola, İspanyola. Aşkınla peşini ver bana. Ona görə tamaşaçılar baxır efirdən, dinləyicilərin dərdi səhəri yoxdur. Müğənnilərə baxır tamaşaçılar, bəzi tamaşaçılar. Deyir, bax, bu da onların dərdi səhəri yoxdur. Bəs atalar məsələni eşitməmişsiniz, çox gülənin. Çox dərd olar. Dərdin nədir, Nüşün? Dərdim? Nə, məsələn? Hansı arzuya istəyə çata bilməmsən? Hər şeyin var da, maşallah. Arzuya istəyəm. Aha. Bilirsən, indi bu boyda... Kefim o... Deyək, qoy, deyəcək. Deyəcək. Deyirlər ki, mən çox pis zaman yaşadım da. Pis bir... Dövr oldu. Dövr oldu, yaşadım. Və indi oturub fikirləşirəm, müraciət edirəm ürəyimdə onlara, anama da, bacıma da. Allah rəhmət eləsin. Allah hər kəsin dünyasını dəyişinlə rəhmət eləsin. Deyirəm, ay bəxt əvərlər, bizim görəcək günlərimiz var. Siz elə nə qəşək vaxta çıxdınız, getdiniz, heç bilmirik bizim axırımız necə olacaq. Necə olacaq? Ona görə də, yəni, dərdim bir dənə elə olar idi. O da Allahın işidir. Nə bilmək olar, bəlkə onlar xoşbəxtdirlər bizdən. Bilmirəm. Belə. Sən də dərd inanmıram ola. Niyə o insan deyil, uşaq? Uşaq deyirəm, incimirsən? Yox. İstədiyimdən deyirəm. Yox, hər insanın özünə uyğun bir dərdi var, problemi var. Amma mən, yəni, reallıqla razılaşan insanam, qismətə şükür deyən insanam. Əsas odur ki, sağlam əlimiz, qolumuz, bir də görsən, sosial şəbəkədə Elə videolar çıxır ki, qarşıma Şükür eləyir onda Sənə çox şükür İndi biz deyirik, gülürük Sən deyirsən, insanlar bəxtəvərçilik yağdırır Deyir ki, amma elə bəxtəvərçilik yağdırmaq yaxşı bir şeydir Yox, yaxşı deyil Yox, bəs dedilər, yaxşıdır Bəxtəvər
O sözü mən heç sevmirəm. Nə bilirsən, bəxtəvər dediyin insanın... Allah hamını bəxtəvər eləsin. Valla elə başlar öz bəxtəvərçiliklərinə qarışsın. Amin. Buyurun, Səməd xanım. Mən bilən, biz başda olmaqla bütün xalqımızın yeganə bir dərdimiz var. Tezliklə işğaldan bütün torpaqlar azad olsun. İnşallah. Və Ay Zaurun verilişi. Ay Allah. Murov dağda, Cıdır düzündə, Şuşada. Cıdır düzündə, Laşında. Bir arzumuz var. Biraz... Nişanlı xanım, gözəl xanımdır yazırlar. Gülayə xanıma eşq olsun, gözəl ifaya görə. Gözəl qonaqları sarımsa. Səməd müəllim, sizə də qırmızı çox yaxşıyor yazırlar. Səma adlı tamaşasınız. Biz bugün dəst giyinmişik. Yenə də yaza bilərsiniz, fikirlərinizi oxuyacağım. Əla işarələr qoyursunuz. Zaur Kamal, bir şərflərlə bizi İnstagramdan izləyə bilərsiniz. Nişabam, sizdən bir ifa istəyərdim. Biraz lirikaya gedək, çox oynadım, oxudum. Aha. İndi gözəl bir mahnı gəlir. Ramiz Qafarovun bəstəsidir. Həzin bir ifa. Hə. Axşam vaxtıdır artıq. Mən elə gəl yerinə düşər. Gülək yenə, gəl, ışıq saç sən ömrümə,
küssen eğer döne döne men neylerem men neylerem. Bravo, gözəl oxumusunuz bu mahnını. Hə? İşə bu, oxuduğunuz mahnılar içərisində özünüzə aid hansı mahnı var? Oo, çox mənə aiddir. Özünüzə aid? Həyatıma. Aha, hansı, məsələn, bir ikisinin adını deyin görək. Məsələn, gözlərindən gülənim. Sonra? Ondan sonra, əziz dostum məndən küsüb, o mənim mahnım deyil də, ilki façısı mən deyiləm. Onu nəyə görəsə? Özünüzü aid edirsiniz onu da. Sonra sevənlərin şad günü, kədərin fəryad günü, gözəllik bayramıdır, Nişabənin ad günü. O mahnı ama bu gözəlin ad günü mənə aiddir. Nişabə hanım, kişi ilə xanım arasında yaş fərqi nə qədər olmalı? Sən Allah bu kişi teması qutardayım. Kişi söhbətin vaxtıdır. 53 yaşım var, nə kişi? Qulaq asıyı, mən özü, mən danışım, 10 yaş... Bizimki balacadır məndən. Sən? Aha. Elə də olmalıdır. Siz də, Səməd Məlim? 10 yaş. Sizdə də 10 yaş. Mənim atam da 10 yaş. Hə, bizdə mən 7 yaş böyüyəm. 10 demək istəyirsən? Valla bilmirəm. Özü və bilirəm də, bilirəm nə demək istəyirsən, haradan danışırsın. Səndə nə? Ay Allah. Ay, bana bir sataşıq, mən bilirəm də. Yür, haradan vurdu ya, yür, haradan. Ay, Səməd Məlim. Mən bilirəm onu. Sən niyə qatırsan, heç səsin sənə söhbətdə? Bizdə uyğun gəlir. Gəl, eyni yaşdasınız. Siz narahat olmayın. Eyni yaşdasınız. Hörmətli Zaur müəllim. Səməd müəllim, niyə müəllimlərin çoxu xoşbəxt ola bilmirlər? Gözə nəzərə gəlirlər. Mən bilən göz dəyir, düzdür. Gözə nəzərə dəyirlər, düzdür. Gözə nəzərə gəlir, ha? Düşü. Mən bunu... O, müğənnilərə xoşbəxtlik, bəxtəvərçilik verənləri var. Bir dünyasını dəyişənlərə taliyə gətirməyən müğənniləri xaiş edirən bir gözlərinizdən keçirdin və sual verin ki, acaba Məmməd Bağır Bağırzadə kimi bir insan niyə 55 yaşında rəhmətə getdi? Həyat eşqi, sənəti, vidi, fason, hər şey yerində. Niyə Vidadi Bərdəli? Niyə Məhəbbət Kazımov? Heç birisi 60-a çatmadılar. Qadın müğənniləri xəstələnib, şəkər xəstəliyindən gözü tutulan, pis xəstəlikdən dünyasını dəyişən nə qədər müğənnilər var. O göz önündə olmaq, gözə nəzərə gəlmək ondan da? Mən bunu, Səməd müəllim düz deyir, insan göz 300, 500, 1000, çox insanlarla, milyonlarla insanın gözü qabağında olanda, yəqin ki, yəni dəqiq bilmirəm, yəni mən də o fikrə qatılıram, bioenerjilərdir, o elə bəxtəvərlik içindən xəbəri yoxdur deyənlərdir. Otururlar, baxır ki, nə qəşək giyinib, nə qəşək bəzənib, nə qəşək düzənib. Bax, mən imkanım yoxdur, bax, mən beləyəm, bax, bu bəxtəvərdir, xoşbəxtdir, filandı, filandı. Biz də təbii ki, efirə çıxırıq deyə 18 dənə dəsmanla ağlamalı deyirsək, nə bilirsən ki, məsəl üçün, başqa var, ağlayan müğənnilər də var, ağlamayan müğənnilər də var. Siz hansına aidsiz? Mən orta. Gəlin, gözəl bir ifa təqdim edin. Canlı-canlı bir muğam olsun. Nə olar? Tamaşaçılar elə yaş həddi, yəni bizdə var ki, 30, 40, 50, yəni yaş həddi yoxdur bizdə. Yəni uşaqdan böyüyə qədər hamı baxır, hamı qulaq asır. Bizim efirə gəl bir seyqah elə istəyirsən, yox? Seyqah yox, oxudumda. Olsun, yaxşı olsun. Ürəyiniz nə istəyir, nəsə olsun, amma muğam olsun. Gülay xanımdan gözəl bir muğam eşidək. Dalıcada gözəl bir ifa. Bu xanımın oxumağı var, ha. Canlı. Xoş gəlmişsiniz 5-5 verilişinə. O bir vəfa, mənim istəhli yarım onda idi. O bir vəfa, İstəhli yarım onda idi. Əsiri bir mən idim, ixtiyarım onda idi.
qiblən yox idi, mən əsir eşq idim. Bu rütbə ilə mənim etibarım onda idir. Ay, aman, dayam, aman. Allah'tan ister.
kalırı Allah'tan iste. Virüs devrinde ay Allah halkımıza can sağlığı arz edirəm. Allah sizi korusun. Allah halkımızı korusun. Vətənimizi vətənimizi dövrüsün. Əyləşin. Əyləşin yaxşı əyləşin. Bu rubldur. Sən Rusiya toylara gedirsən. Dostlar mənə gəlin, görüntüyü mənə verin. Qoyular danışmağın olsun. Instagramda təbii ki Zaur Kamal biz şərflərlə bizi Instagramdan izləyə bilərsiniz. Və yazırsınız, salam Zaur, əleykümə salam, sizi Rusiyanın Noyabrsk şəhərindən izləyirik və bir də zəhmət olmasa Masalda yaşayan dünya nənəmə salamlar göndərərdiniz, salamlar çatdırırıq dünya nənəyə. Sonra yazırlar, salam Zaur, verilişimiz əla gedir və qonaqlarınız çox pozitivdirlər. Bunlar nəsə bugün doğrudan başqa cürədilər. Belə görməmişdim mən bunları. Üç gözəl insanın üçünə də salamlarımı çatdırın. Salam Zaur, Allah Taala bizi bu bəladan qorusun, Nərgiz yazır. Bu veriliş vasitəsilə kiminsə üzünə təbəssüm qondusa, kiminsə əhvalı düzəldisə, kiminsə evinə bir xoş aura, İki saatlik gəldisə, deyir o tükləri sözə, nə mutlu bizə. Nə mutlu bizə. Biz keçək sponsor olaraq da məlumata təşəkkürümüzü bildirək sponsorlarımıza. Baş sponsorumuz Metak şirkətidir. Baş sponsorumuz Metak Plastik Boru Birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Latun hissəsi xüsusi plastik ayaqlara birləşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal Metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin loqosu 100% qeyd olunub və şirkət hər bir məhsuluna 50 ilə dək zəmanət verir. Digər sponsorumuz Baku Medical Plaza Sonsuluq Mərkəzidir. Evli tütülüklərin ən böyük yarısı övlad sahibi olmaqdır. Dünyada sonsuluğa son qoymaqda ən müasir üsullarla, effektli sistem, milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza Sonsuluq Mərkəzi, Babək və Mərkəz filiyalarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir. Yüksək keyfiyyət və xidmətin ünvanı olan Saloğlu Mebel həm də çilək və eşl məhsullarını vahid qiymətlə əhaliyə daha yaxın etdi. Saloğlu Mebeldə outlet satışlara start verildi. Belə ki, Saloğlu və çilək mebelə aid istehsalı dayanmış qonaq, yataq, uşaq otağı və yumuşaq mebellərin maya dəyərindən də aşağı qiymətə satışı başladı. İndi siz keyfiyyətli mebeli çox ucuz qiymətə əldə edə bilərsiniz. Mağazalarımıza tələsin. Evrolüksün möhtəşəm kampaniyaları davam edir. İndi həftənin məhsul kampaniyası başlayıb. Seçilmiş xüsusi məhsul, televizor, paltar yuyan, soyuducu, kondisioner standart qiymətlərdən çox aşağı, inanılmaz endirimlə sizə təklif olunur. Bəzi məhsullarda endirim hətta 40%-ə çatır. Məhsulun 5% dəyərində bonus qazanırsınız və o bonusları da istənilən məhsulda istifadə edə bilərsiniz. Ancaq məhdud zaman çərçivəsində evrolux.azərbaycan Instagram səhifəsinə girin. Evrolux, Samsung, LG, Philips, Bergamo brendləri məhsullarını evdən çıxmadan onlayn sifariş edin. Məhsulunuz pulsuz ünvanınıza çatdırılsın. Sakit Qocayev küçəsində yerləşən Berlin Alman mağazasına təşrif buyurmuşam.
Əziz xanımlar, artıq ayrı-ayrı yüz vəsələri almayacaqsınız. İkisi bir yerdə, həm rəngli paltarlar üçün, həm də ağ paltarlar üçün. Cocidora yağları İtaliyanın ən məşhur yağlarıdır. Zeytun yağı, üzüm çərdəyinin yağı və qarğıdalı yağlar. Biz beef ət məhsulları yerli bazarda müvafiq qida sektorunda özünə məxsus yer tutur. Hazırda müəssisə ənənəvi standartlara uyğun reseptoralar əsasında Biz beef MT nişanı ilə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Eviniz təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişikliklər etmək istəyirsinizsə, siz mütləq Farfura baş çəkin. Farfur müştərilərinə geniş seçim imkanı təqdim edir. Məkanlarınız Yağınızın ölçüsünə və dizayna uyğun çılçıraqlar, yemək və çay dəstləri, hər üsluba uyğun dekor əşyaları, yumuşaq oturacaqlar, jurnal masaları və s. əşyaları Farfur Qayri-də ən münasib qiymətə əldə edə bilərsiniz. Bu məhsulları onlayn sifariş edə bilərsiniz. Təşəkkürlər sponsorlarımıza. Xüsusi təşəkkürüm var geyinmə görə X-Men-ə. Neftçilər idarəsi ətrafında yerləşir. Möhtəşəm bir mağaza sırf bəylərimiz üçün nəzərdə tutulur. Yəni biz bəylər gedə bilərik. Gözəl geyimləri təpədən dırnağa nə istəsəniz burada 50% indirim var mağazamızda. Xəbərlərə bağlanırıq. Saat 21:00-da efirə xəbərlər gedəcək. Təzə nə xəbər var? Akşin, axşamın xeyir olsun. Sizdən eşidək. Axşamınız xeyir Zaur Kemal. Bəli, saat 21:00-da Xəzər Xəbərin əsas buraxılışı efirdə olacaq və nələrdən xəbər tutacaq sizin də vurguladığınız kimi tamaşaçılar qısa anonsları nəzərinizə çatdırırıq. Baş nazir Əli Əsədov iyunun 21-dən tətbiq ediləcək qadağalarla bağlı yeni qərar imzalayıb. Növbəti 14 gündə 7 şəhər və 1 rayonda tətbiq ediləcək sərt karantin rejiminin qaydaları hansılardır, birazdan biləcəksiniz. 438 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb, 133 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 4 nəfər vəfat edib. Polis bugün paytaxtda maska taxmayanlara qarşı reyd keçirib, hətta ictimai nəqliyyata maska taxmayıb. Polisin ona yaxınlaşdığını görüb qaçmaq istəyən sərnişinlərə də rast gəlinib. Milli Məclisin bugün keçirilən plenar iclasında 190 manat ödəmənin bərpası təklif edilib. Bəzi rayonlarda karantin qaydalarına ümumiyyətlə məhəl qoyulmur. Yəni, nə tibbi maska taxılır, nə də sosial məsafə saxlanır. Cəllabat və Masallıda bu vəziyyət daha çox müşahidə olunur. Təfərrüatlar birazdan. Mingəçevir su anbarında suyun səviyyəsi 2 metr aşağı düşüb. Dəyərli tamaşaçılar, bu və ya digər xəbərlərdən daha ətraflı məlumat almaq istəyirsinizsə, saat 21-də bizi izləməyi unutmayın. Təşəkkürlər Akşin. Saat 21:00-da Akşin Kemalın təqdimatında xəbərlərə baxacaqsınız. Daha bir 5-də 5 proqramının sonuna gəlib çatırıq. Sənət xanım, çox sağ olun. Gülay xanım, təşəkkürlər. Bugün çox əhval-ruhiyyəniz yüksək səviyyədə idi. Həmişə bu cürə əhval-ruhiyyəniz bu cürə olmağını arzu edərdim. Heyətə də təşəkkürlər. Çox sağ olun uşaqlar, minnətdarıq. Nişabə xanım, biz yekunluğu siz. Xəzər televiziyasının aurasındandır. Biz sizi sevirik. Çox sağ olun. Biz də sizi sevdiyimizə görə efirimizə tez-tez dəvət edirik.
də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.